Çok hörmətli, gözəl, xanım, xatın, kızlar ansamblu. Sizin hamınızın qarşıdan gələn yerini ürəkdən təbrik edirəm. Səsiniz, sədanız, musiqiniz həmişə yüksəklərdən gəlsin. Bu 2023-cü il sizlər üçün düşərli olsun. Həmişə bəli şadlıqlarda olasınız, şənliklərdə olasınız. Səsiniz, sorağınız həmişə elimizin, olamızın toylarından, düğünlərindən gəlsin. Hamınızın ən əsası nə lazımdır? Sağlıq, sağlamlıq olsun. Canınız sağlam olsun. Allah sizə ömür verirsə, indən belə o ömür də özünüz kimi gözəl və təravətli olsun. Heç vaxt səsin titrəməsin, simin qırılmasın, klavişlərin tutulmasın, deməli boşalmasın. O deyil, onun kimi eyni şeydir, deyil, zərbalə sayılır. Bəli, belə həmşə şəhər mehriban və belə bir gözəl məkanda olmağın özə bir bayramdır. Ev sahiblərini təbrik edirəm, bayramları mübarək olsun. Gün o gün olsun, nəvə toyları görsünlər. Bara, aqsaqqalımız həmişə bak, öz gözəl nişanlısı ilə, qarqızı ilə belə başda otursun. Xosa, naza bak, borsa bak, sağ ol, naza bak. Bayramımız mübarək olsun.